Bəz qalasında məscid, namaz qılan, Quran oxuyan xürrəmilər. Bəzən həmən o tənqid etdiyimiz ərəb xronikalarında elə bir maraqlı məqamlara rast gəlmək olur ki, bunların içərisində Əl-Bağdadiyə mən müraciət etmək istəyərdim. Məsələn, Əl-Bağdadi xürrəmilik haqqında yazanda qeyd edir ki, xürrəmilərin bəz qalasında məscidləri var idi. Əzan verilirdi. Xürrəmilər də namaza gedirdi. Xürrəmilər də Quran oxuyurdu. Ancaq Quran-ı kərimi xürrəmcəsinə izah edirdilər. Bu isə onu göstərir ki, Babək hərəkatının, Babək ideologiyasının özü eyni zamanda mənbəyini o sosial ədalət, sosial bərabərlik prinsipindən ki, o sosial yönlən götürdüyü şeyi sonradan mənəvi cəhətdən Azərbaycanda yaranmış başqa ideologiyalara ötürə bildi. Yəni, Babək hərəkatı yatırılandan sonra, yəni Babəkin özünü də elə orta əsrlərin özündə, yəni bu Babək hərəkatı yatırılandan 200 il, 300 il sonra artıq çoxları dedilər ki, batinilər hərəkatı, yəni şiəlikdəki batinilər, şiəlikdəki sufilər öz mənbəyini daha çox hardan götürüblər? Xürrəmilikdən götürüblər. Və təbii ki, o süzülə-süzülə gələn o ideologiya ki var, sufi, deməli, xürrəmilik, ondan sonra sufilik, sufilikdən sonra hürufilik və hürufilikdən sonra yaranan qızılbaşdır.